en sevimli kitap diyen daha mısın? İyi yoldaşlarına tavsiyeler. Halim. Bir tane öneri ver. Adınız ve soyadınız? Ferda Erdoğan. Biraz kabağa gelmekse. Diyem de hazırlaşın. Adınız ve soyadınız? Hangi sınıfta okuyorsunuz? Ay çıldırmadı. Bu kitabı dostlarınıza niye tavsiye ederdiniz? Klasik kitabda ne bileyim sevirem yazıcısını. Ne bileyim o sorun. Bir de onu hazırlayın. Adınız ve soyadınız? Uğraşıyor. Ben soru çözeceğim ki hangi sınıf? Bu üçüncü soru. Ne diyeyim adınız soyadınız sınıf? Adınız ve soyadınız? Selye ve Ayan Orkan kızı. Hangi sınıfta okuyorsunuz? 2 nömrəli də 5B sınıfında. Sergiyə hansı kitabla, neçə dənə kitab getirmişsiniz? 16. Bu kitablardan ən sevdiyiniz hansıdır? Matilda. Bu kitabı dostlarınıza niyə tövsiyə edərdiniz? Çünki bu Matilda deyir ki, heç vaxt pes etməyin və özünüz olun. Yəni, başqalarının sözünə hərəkət etməyin. Çox sağ olun, uğurlar. Adınız ve soyadınız? Fatıma Demirli. Hansı sınıfta okuyorsunuz? 8B. Sergiye neçeden kitap getirmişsiniz? 19. En sevdiğiniz kitap hansıdır? Zeyf-i Rey. Bu kitabı dostlarınıza niye tövsiye ederdiniz? Klasik kitabdır ve sevdiğim yazarın da duygusaldır. Çok sağ olun, uğurlar. Salam. Salam. Adınız ve soyadınız? Ferda Hamidov. Hansı sınıfta okuyorsunuz? 7C sınıfında okuyorum. Sergiye neçədənə kitab getirmişsiniz? 5 kitabla gelmişim. En sevdiğiniz kitap hansıdır? Çernobil. Bu kitabı dostlarınıza niye tövsiyə edərdiniz? Həm tarixi kitabdır, həm də ki burada atom elektrik stansiyasının partlayışından danışılır. Adınız ve soyadınız? Həsənzadə Fərqani. Hansı sınıfda okuyorsunuz? 11. Sergiye neçədənə kitab getirmişsiniz? 10 kitab getirmişim. En sevdiğiniz kitap hansıdır? En sevdiğim kitap Sherlock Holmes kitabı. Bu kitabı niye dostlarınıza tövsiye ederdiniz? Eğer dedektif kitapları okumayı sevirsinizse, yani Sherlock Holmes'u okuyabilirsiniz. Burada Sherlock Holmes'un insanlara necə kömək etməsi barədə danışılır. Çok maraqlı bir kitabdır. Çok sağ olun, uğurlar. Adınız ve soyadınız? Fidan Zamanova. Hansı sınıfda okuyorsunuz? 8C. Sergiye neçə kitabla gelmişsiniz? 14 kitabla. En sevdiğiniz kitap hansıdır? Patrick Neff'in Biz Ölümlüler kitabı. Bu kitabı niye dostlarınıza tövsiye ederdiniz? Çünkü biz fantastik kitaplar veya kinolara bakmışız. Ve burada da kinolarda bizim ana karakterlerimiz düşmanlarla dövüşür. Ama bizim buradaki karakterlerimiz ise tam tersi normal hayat yaşamak isteyen karakterlerdir. Ve bununla da biz aslında her insanın necə farklı olabileceğini başa düşürüz. Çok sağ olun, uğurlar. Adınız ve soyadınız? Mehmetova Fidan. Hansı sınıfta okuyorsunuz? 11. Sergiye neçeden kitap getirmişsiniz? Sergiye 11 kitapla katılır. En sevdiğiniz kitap ne? Hansıdır? En sevdiğim kitap Dan Brown'un Da Vinci Kodu kitabıdır. Bu kitabı niye dostlarınıza tövsiye ederdiniz? Beynimde cinayet hakkındadır. Yani maraqlı bir hadise danışacağım. Bu kitabı göstereyim. Bu kitapta bu gördüğümüz kap içinde şişe boru var. Şişe borunun içinde turşuluğu çok olan bir sirke var. Bu sirkeye de papirus kağız sayılıb ve o papirus kağızda kod yazılıb. Bu kod başka hiçbir yerde yoktu. Bu üstteki şifreleri səhv yazdıqda içindeki mexanizm işleyir ve həmin o şişe borunu iğne vasitəsilə sındırır. Şişe borusundan da həmin turşuluğu çok olan sirke tökülür ve bütün kağıza eridir ve bir de bu şifreye hiç kim yani necə deyirlər ulaşabilir. Çok sağ olun, uğurlar. Adınız ve soyadınız? Hangi şef Kenan. Hansı sınıfta okuyorsunuz? 7B. Sergiye neçədənə kitab getirmişsiniz? 9 dənə. En sevdiğiniz kitap hansıdır? Zolağlı Pijamalı Oğlan. Bu kitabı dostlarınıza niye tövsiye ederdiniz?
Bu kitab İkinci Dünya Müharibəsi haqqındadır. İkinci Dünya Müharibəsində dostluq edən bir Alman oğlan və Yahudi oğlanın onlar tanışırlar. Daha sonra bir gün Alman oğlan Yahudi əsirlərinin saxlandığı bölgəyə keçir. Ondan sonra onları bir otaq kimi bir yerə aparırlar. Oradan Almanlar, faşistlər o vaxtı Yahudilərə qarşı silahlı qaz bombasından istifadə edirlər. Ona görə ora aparırlar və ikisi də ölür axırda. Çox son, uğurlar. Adınız və soyadınız? Hansı sinifdə? 8A. Sərgiyə neçə kitabla gəldi? 11. Ən sevdiyiniz kitab hansıdır? Çandar Çayı. Bunu yoldaşlarını niyə tövsiyə edərdiniz? Çünki oğlun ataya yaşatdığı utancı və qorxulu dəhşəti öyrətir. Çox son, uğurlar. Salam. Salam. Adınız və soyadınız? Eləman Zamanova. Hansı sinifdə oxuyursunuz? 7-ci. Sərgiyə neçə kitab getirirsiniz? 10. Ən sevdiyiniz kitab hansıdır? Və sonunda ikisi də ölür. Bu kitabı niyə dostlarınıza tövsiyə edərdiniz? Çünki həm fantastik, həm də insanı oxumağa təşvik edir. Məsələn, biz bir şey oxuduğumuzda ondan sonra nə olacağını fikirləşirik və bunu maraqlandırıq. Ona görə də kitabı tez bitirmək olur, maraqlı gəlir. Çox son. Salam. Salam. Adınız və soyadınız? Murad Məmmədov. Hansı sinifdə oxuyursunuz? 8A. Sərgiyə neçə kitabla gəlmişsiniz? 7. Ən sevdiyiniz kitab hansıdır? Fəlsəfə daşdır, çünki bu kitab Harry Potter'ın həyatını da ətraflı göstərir. Bu kitabı niyə dostlarınıza tövsiyə edərdiniz? Çünki bu kitabların içində bədii və sehirbazlığa aid sözlər olduğuna görə insanın ağlını cəlb edir, fikrini cəlb edir. Çox son, uğurlar. Salam. Salam. Adınız və soyadınız? Nəzrin Qeybulayeva. Hansı sinifdə oxuyursunuz? 7C. Sərgiyə neçə kitabla gəlmişsiniz? 12. Ən sevdiyiniz kitab hansıdır? 10 Zənci Balası. Bu kitabı dostlarınıza niyə tövsiyə edərdiniz? Bu kitabda bəhs edir ki, insanlar bir insana yəni, tez inanmamalıdır. Onun haqqında məlumat bilmədən ona inanıb başqa bir yerə getməməlidir. Çox son, uğurlar. Adınız, soyadınız? Nuray Şirinova. Hansı sinifdə oxuyursunuz? 9A. Sərgiyə neçə kitab getirmişsiniz? 17 kitab. Ən sevdiyiniz kitab hansıdır? Balaca Şəhzadə. Bu kitabı dostlarınıza niyə tövsiyə edərdiniz? Çünki bu kitabda baxmayaraq ki, adı biraz uşaqlara yazılmış kimi görülür. Amma elə bil ki, böyüklərə bir dərs vermək üçün yazılır sanki. Yəni, həqiqəlik. Çox son. Salam. Salam. Adınız və soyadınız? Rəmzi Qasımov. Hansı sinifdə oxuyursunuz? 7C. Sərgiyə neçə dənə kitab getirmişsiniz? 5 kitab getirmişəm. Ən sevdiyiniz kitab hansıdır? Harry Potter və Ölüm Yadigarları. Bu kitabı dostlarınıza niyə tövsiyə edərdiniz? Bu kitab özündə bir çox sirlər gizlədir. Bir-birin ardınca açılan sirlər insan heyrətə gətirir. Hər bir səhifəsi insana oxumanın daha da həvəs yaradır. Çox sağ olun, uğurlar. Adınız və soyadınız? Məhmədov Zəhra. Hansı sinifdə oxuyursunuz? 6A. Sərgiyə neçə dənə kitab getirmişsiniz? 10 dənə. Ən sevdiyiniz kitab hansıdır? 80 günlük dünya səyahəti. Bu kitabı dostlarınıza niyə tövsiyə edərdiniz? Çünki kitab çox maraqlı və kitabda bütün dünyanı gəzirlər. Çox sağ olun, uğurlar. Salam, zəhmət olmasa kitab mərkəziniz haqqında məlumat verin. Salam, bizim kitab mərkəzimiz Azər Kitab Kitab Mərkəzinin Quba filialı 2021-ci ildən Qubada öz fəaliyyətini göstərir. Deməli, kitab mərkəzimizin əsas fəaliyyət istiqamətində kitabların təbliğatıdır, həmçinin yazıçılarla görüşlər, gənclərin özlərinin az süre vaxtlarının səmərləri keçirilməsi üçün bizim kitab mərkəzində kitab klubu, həmçinin bu kafe kimi fəaliyyətlər var. Bugünkü bu kitab sərgisində bizim iştirakımızı dəvət etdiyinə görə deməli, məktəbin fizika riyaziyyat təmalümü məktəbinin rəhbərliyinə öz dəvət təşəkkürümüzü bildiririk.